Sumqayıt Şəhər Heydər Əliyev Mərkəzinin və Texniki və Təbiət Elmləri Liseyinin birgə təşkilatçılığı ilə Ümumilli Lider Heydər Əliyevin anım gününə həsr olunan tədbir təşkil olunub. Öncə iştirakçılar dahi şəxsiyyət Heydər Əliyevin büstü önünə tərgül dəstələri düzüb, əziz xatirəsinə ehtiramlarını bildiriblər. Dəyirmi masa ətrafında davam etdirilən tədbirdə Ulu Öndər Heydər Əliyevin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Liseyin Azərbaycan dili və ədəbiyyat müəllimi Günay Qocayevanın təşəbbüsü ilə keçirilən tədbirdə açılış nitqi ilə çıxış edən Texniki və Təbiət Elmləri Liseyinin direktor müavini Ətrabə Tağıyeva gələn qonaqları salamlayıb və bugünün əhəmiyyətindən danışıb. Abşeron Xızı Regional Təhsil İdarəsinin Metto Kabinetin müdiri Gülbahar Haqverdiyeva, Heydər Əliyev Mərkəzinin direktoru Vüsalə Qurbanova, Liseyin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Günay Qocayeva və digər çıxış edənlər Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətindən danışıblar. Çıxışlardan sonra Texniki və Təbiət Elmləri Liseyinin 8A, 8Y, 7B, 5A sinfinin şagirdləri ümumilli liderdən sitatlar gətirib, şeirlər söyləyiblər. 3B sinfinin şagirdləri xor ifa ediblər. Bildirək ki, 19 il əvvəl 2003-cü il dekabrın 12-sində müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhrətli siyasi xadim, xalqımızın ümumilli lideri Heydər Əliyev əbədiyyətə qovuşub. Xalqımızın yaddaşına əbədi həkk olunmuş dahi şəxsiyyət, hələ sağlığında ikən canlı əfsanəyə çevrilmiş Heydər Əliyev sadəliyi, səmimiyyəti, vətənpərvərliyi və yüksək insani keyfiyyətləri ilə hər bir azərbaycanlının qəlbində unudulmaz izlər buraxıb. Bu dahi insanın adı Azərbaycan xalqının rəmzinə, əməlləri isə hünər timsalına çevrilib. Həyatı və fəaliyyəti doğma xalqına və torpağa məhəbbət, sədaqət meyarı olub. Heydər Əliyevin sarsılmaz polad iradəsi və qətiyyəti, xalqın tərəqqisi yolunda yorulmaq bilmədən çalışması, fədakar əməyi sayəsində müasir Azərbaycanın bünövrəsi qoyulub. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan dayanıqlı inkişaf siyasəti bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Tədbirin sonunda Ulu Öndərin həyat və fəaliyyətindən bəhs edən video çarxlara baxılıb. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.